Orta yaşlı pasientimiz otağa daxil olduqda üzgün halda sol süd vəzindəki şişlikdən əziyyət çəkdiyini bildirib şikayət etdi. İlk növbədə özüm də dinlədiyim zaman çox narahat oldum. Xəstə hazır olana kimi bu həyəcanı üzərimdən atıb müayinəyə başladım. Məlum oldu ki, xəstənin bu qədər qorxduğu şiş sadə bir kist imiş. Həmən o kisti aspirə edib xəstəmizi bu ağrıdan azad etdik. Əziz xanımlar, kistlərə əməliyyatsız rahatlıqla müalicə etmək olur. Müayinəni vaxtında edin.